Şəkərdən tamamilə imtina etməyə ehtiyac yoxdur. Bu barədə Harvard Universitetinin qidalanma və epidemiologiya professoru Frenk Hu bildirib. O, şəkərin müxtəlif növləri haqqında danışır və şirniyyatdan tamamilə imtina etməyin faydalarını şübhə altına alıb. Bütün şəkərlər eyni deyil. Daha sağlam pəhriz üçün qidalarda olan şəkərin qəbulunu minimuma endirmək olar, lakin tamamilə kəsmək doğru deyil, deyə professor bildirib. Dietoloq nisbətən sağlam şirniyyatın meyvələr olduğunu bildirib, çünki onlar qan glükozasında cülü sıçrayışlara səbəb olmur. Professor Əmin dedik ki, şirniyatın zərərinə baxmayaraq, şəkərdən tamamilə imtina etmək də faydalı deyil, çünki şəkəri tam aradan qaldırmaq üçün karbohidratlardan da imtina edilməlidir. Onlar isə enerji üçün çox vacibdir. Şəkərin zərərli olduğunu düşünməməlisiniz. Problem şəkər deyil, istehlak edilən şəkərin miqdarıdır, deyə professor sözlərini yekunlaşdırır.